Mən Rəsulov Söhbət Mürəhmədoğlu, əslən Qərb Azərbaycanın Göyçə mahalındanam. Basarkeçək rayonunun Subatan kəndindənəm. 1988-ci ildə Azərbaycanın qədim güşələrindən biri olan Şamaxı şəhərindən pənah gətirmişik. O gündən bugünə Şamaxıda yaşayırıq. Bədoy nəinki İsmaili rayonunda, hətta Azərbaycanda məşhur bir istirahət bölgəsidir. Bədonun tərkibi çox minerallardan ibarətdir. O cümlədən də kükürdün faizi daha digərlərinə nisbətən çoxdur. Kükürd bilirsiniz ki, geniş miqyasda insan həyatında tətbiq olunan elementlərdən biridir.